Salam, bir daha xoş gördüyüsü, əziz və hörmətli tamaşaçılarımız, Soydaşı izləyən dünyanın hansı nöqtəsində olmasına asılı olmayaraq, əziz və hörmətli Soydaş, bacı və qardaşlarımız. Soydaşın bugünkü proqramı, yəni səhv etmirəm ki, 11-ci proqramda artıq biz Soydaşla sizin qulluğunuzdayıq və bugün yenə də Güney Azərbaycandan bəhs edəcəyik, Güney Azərbaycandakı Soydaşlarımızın durumundan, Güneydəki proseslər barəsində söhbət edəcəyik. Güney Azərbaycanda milli mədəni fəallarımızın həbs olması, onların durumları, bütün bunlar ötən bölüşlərimizdə sizin nəzərinizə çatdırıldı. Bugün isə Güney Azərbaycanda gedən proseslər hansı səviyyədədir? Güneydə öz milli haqları uğrunda mübarizə aparan insanların istəkləri nədir? Milli mədəni mübarizənin mahiyyət nədir? Bu barədə söhbət edəcəyik. Proqramımızın qonağı isə Güney Azərbaycan Milli Azadlıq Cəbhəsinin Azərbaycan Respublikasındakı təmsilçisi Nəbi bəy Soydaşdır. Nəbi bəy, xoş gəldiniz. Xoş bulduq. Nəbi bəy, proqramın girişində anons verdim təbii ki, əziz izləyicilərimizə. Gerçəkdən biz bəlkə də Quzey Azərbaycanda bu məsələnin mahiyyətini anlamayanlar var. Bu məsələnin mahiyyətini bilməyənlər var. Çoxları İranistan Respublikasına gedir, bəziləri müalicə üçün gedir, bəziləri ziyarət üçün gedir və gəlirlər, bəziləri razı gəlir, bəziləri narazı gəlir. Ümumiyyətlə, biz Güney Azərbaycanda, bizim orada yaşayan insanlarımız, 35 milyon Azərbaycan türkü, bundan başqa Qaşqay türkləri var, Əbibət türkləri var, türkmənlər var, orada Ərak türkləri var. Yəni, 40 milyondan artıq orada türklərin sayı var təbii ki. Bugün Güney Azərbaycan məsələsindən danışsa, təbii ki, buna ümumi kontekstdə də baxa bilərik ki, bütün türklərin problemi. Amma təbii ki, Güney Azərbaycan problemi həll olunursa, digər milli azıqların da problemləri kompleks şəkildə həll olunma imkanı var. Çünki mütləq əksəriyyət, çoxluq Güney Azərbaycan türkləridir. Ümumiyyətlə, bizim Güney Azərbaycan prosesləri orada nədir? Siz uzun illərdir ki, vətəndən uzaqlardasınız. Biraz özünüz haqqında məlumat verərsiniz və bizim oradakı Güney Azərbaycanlılar nə istəyirlər? Bu barədə bizim izləyicilərimizə məlumat verərsiniz. Hər şeydən öncə mən təşəkkür edirəm dəvətiniz üçün. Çox sağ olun. Üzr istəyirəm, üzr istəyirəm. Mikrofonu çıxar mısınız? Cəhddi xoq, yaxınla. Burası möhkəm davranır. Bunun səsindən getmək olar da. Yəni, buradan ver danışsın. Onu təqdim edəmcəz, buradan danışsın. Siz başlayın danışmaq. Hər şeydən öncə çox təşəkkür edirəm dəvətiniz üçün. Ərz edim ki, bildiyiniz kimi Güney Azərbaycanda keçən əsr boyu ümumiyyətlə İranın əsarətindən çıxmaqla bağlı mübarizələr olub. Ancaq son zamanlar Sovet dağılığından sonra Azərbaycan Respublikası istiqlal əldə etdikdən sonra bu hərəkat yeni bir vüsət alıbdır. Buna icazə versiniz ki, aspektdən yanaşardıq. Bu milli hərəkat vüsəti aldıqdan sonra hansı nələrə nail olmuşuq və nələrə nail ola bilməmişik. Biz praktiki anlamda əgər baxsaq, görürük ki, biz hələ də ana dilimizin qadağan idi və bu gündə bunu azad edə bilməmişik. Siyasi məhbuslar gündən günə sayısı biraz da artıb. Ekoloji anlamda Azərbaycan təbiətinə Urmu gölü misal göstərə bilərik, təzyiqlər var və artır. İqtisadi təbizlər, ayrı seçkiliklər İranda davam edir. İranın xarici siyasətində, xüsusilə Qarabağla bağlı mövqeyində heç bir dəyişikliyə biz hələ nail ola bilməmişik. Bunlar praktiki anlamda deyirəm. Demək ki, bu məsələ bir proses kimi bizimlə baxmalıyıq. Bu, bir farslar demiş ki, hadis deyil, bir fakt kimi deyil. Və naimid olmağa da dəyməz, bir proses kimi bu gedir və prosesin nəticəsində elə bir gün olacaq ki, bu qeyd etdiklərində inşallah əldə olunacaqdır. Bir amerikalı milyonerə, indi isə orada artıq milyarder söhbəti var, soruşurlar ki, necə oldu bir gecədə, ya bir günüzdə sən milyoner oldun? Deyir, doğrudur, mən bir gündə oldum, amma bir gün 30 il çəkdim.
Ola bilsin o bir gün bir neçə il çəksin, amma inşallah əldə olunacaq. Nəbbəy, üzr istəyirəm. Mən istəyərdik biraz soru, sualla qoyar. Çünki bəzi suallar doğacaq proqram boyu. Mənim üçün bir daha təkrar edirəm. Sualların cavabı özüm üçün aydındır. Amma bizim soydaşı izləyənlər, xüsusilə Quzey Azərbaycanda izləyənlər üçün bəzən bəzi şeylər aydın olmayan. Siz çoxdan gəlmişsiniz, yəni Güney Azərbaycandan çoxdan çıxmışsınız və həm Azərbaycanda, həm Rusiyada, həm başqa ölkələrdə olmuşsunuz və nəhayət yenə də Bakıdasınız, öz qardaşlarınızın yanındasınız, təbii ki, burada sizin vətəninizdir. Amma burada sual doğuran məsələlərdən, sual doğuran cəhətlərdən biri budur ki, bayaq ayrı seçkilik dediniz. Bax, Güney Azərbaycanda ayrı seçkiliyi siz necə görürsünüz? Ayrı seçkiliyi siz orada həyatınızın 20 ildən artığını orada yaşamışsınız. O ayrı seçkiliyi nədə görürsünüz? Təbii ki, bunlar bir baxışdan asılıdır. İnsan elə bir baxışdan həyata baxar ki, o ayrı seçkiliyi görməyə də bilər. Amma başqa bir baxışdan baxarsan, onu görmək mümkündür. Mənim özüm də uşaqlıq dövrləri onu görmək iqtidarında deyildim. Bugün də çoxları vardı ki, mənim o zamanki baxışımda da onu görmədim. Amma dünyaya çıxandan sonra, xüsusilə burada vurgulamaq lazımdır, Türk dünyası ilə tanış olduqdan sonra insanın baxışı çox dəyişir. Proseslərə. Türkün tarixdəki bıraxdığı izi, bugün Türkün dilinin əhəmiyyəti, İranda isə Türklüyün əhəmiyyətsizliyini görüncə bu müqayisə aparanda burada ayrı seçkilik özünü tam göstərir. Mən bunu həmişə Quzey Azərbaycanımızın istiqlalı ilə çox bağlayıram. Yəni 91-ci ildən üzvəri bu məsələ daha da qabardı. Bu yeni bir baxış verdi, baxış dəyişdi. Baxış dəyişməsə, yəni baxış elə bir eynəkdir ki, bundan bəzən görmək olar, bəzən görmək olmaz. Mən burada həm sizin bu sualınızın cavabı olaraq, həm bəyaxşı söhbətimin davamı olaraq qeyd etmək istəyirəm ki, əsas məsələ nəfs-i əməldir, farslar demiş ki. Yəni, bu günlərisi Güney Azərbaycanda əgər praktik olaraq bir şey əldə etməsək də, amma İnsanların etiraz mövqeyisinə gəlib çatması çox böyük dəyişiklikdir. Bir müddət öncə, məsələn, düşünə bilərdilər ki, bura bizim vətənimizdir, İrandır, hər şey yaxşıdır. Amma indi düşünürlərsə, Urmugölü ilə bağlı etiraz eləmək lazımdır, ana dilimizi diriltmək lazımdır, biz dövlətçiliyimizi, qurtuluşumuzu təmin etməliyik, biz türkü, azərbaycanlıyıq və ümumiyyətdə biz etiraza hazır olmalıyıq. Elə bu etiraz mövqeyinə gəlib çatmaq özü nəfs-i əməldir və bu əməl biz buna çatmışıq. Milli hərəkatın bu günə qədər ən böyük uğuru mən deyərdim ki, millətimizi bəzi halda hətta bəzilərini mütilih vəziyyətindən gətirib etiraz vəziyyətindən mövqeyinə çatdırmaq milli hərəkatın ən böyük uğuru hesab edir. Siyasi mübarizə tarixində narazı kütlə etirazçı kütləyə çevrilməsə orada hər hansı bir dəyişiklikdən söhbət getmir. Yəni, sizin dediyinizdən belə bir nəticə alırıq ki, artıq Güney Azərbaycanda öz milli kimliyini dərk edən etirazçı kütlə meydana çıxıb. Və bu günləri aparılan kütləvi həbslər də bundan xəbər verir. Qeyd etdiniz ki, orada dilimizlə bağlı ayrı seçkiliyi var, mədəniyyətimizlə bağlı ayrı seçkiliyi var, Urmiya Gölü ilə bağlı etinasızlığa bir etiraz var və insanlar tərəfindən. İqtisadi məsələlərdə bax, ən çox Quzey Azərbaycan izləyicisini maraqlandıran məsələ. İqtisadi məsələlərdə Azərbaycanla Kirmanı, Azərbaycanla İsfahanı, Azərbaycanla Şirazı və yaxud da Xorasanı müqayisə edəndə, Yəzdi müqayisə. Hansı burada ayrı seçkiliklərin şahidi olmuşsunuz siz? Əlbəttə, İranda ayrı seçkilik bütün sahələrdə olduğu kimi, iqtisadi sahələrdə də sizin qeyd etdiyiniz kimi vardır. Buna əsas sübut Azərbaycanlıların Fars bölgəsinə etdiyi mühacirətdir. Bu tam sübutdur. İnsanlar, bir filosof var, yazır ki, insanlar əsasən iki səbəbə görə mühacirət edirlər. Ya azadlıq əldə etmək üçün, ya pul, maddiyyat, refah əldə etmək üçün. Demək ki, buranda nəsə çatışmır ki, bunlar o tərəfə mühacirət edir. Və çox təəssüf ki, Azərbaycanlılar refah peşinə düşüb Fars şəhərlərinə üst tutanda Azərbaycanlıların yerini də qeyri-millətlərə mənsub olanlar, xüsusilə PKK-nın təşviqi ilə
gəlib Azərbaycanda yerləşib, mühazirət edib tutan millətlər. Yəqin bu Qərbi Azərbaycanlı tutanlar. Bəli, xüsusilə Qərbi Azərbaycanlı. Azərbaycanlılar gedir İranın mərkəzinə, orada onları farslaşmaq gözləyir. Bunların yerini isə başqa millət tutur, bura isə Azərbaycan halına yavaş-yavaş çıxarılır və Azərbaycan torpaqlarına iddiaların sahib başlayır artmağa. Bir çoxları da bizim kimi başlayırlar, deyirlər ki, bura nə zamansa bizim olur. Yəni, iqtisadiyyatda deyərdim ki, həmi gedib oranı bir görməklə Azərbaycan şəhərlərini, Fars şəhərlərini yetər, həm də ki, mühacirət edilməsi məncə böyük subutdur ki, göstərir. Azərbaycanda böyük, zəngin təbii yataqlar var. Bunlardan bəzilərini hətta mən özüm də gedib görmüşəm. Alüminium, mis, qızıl mədənləri, süngün məsələn yatağı var. O yataqların işlənməsi ilə bağlı həmişə əhalidə bir narazılıq, etirazlar var. Amma ki, hər halda bayaq dediyim kimi narazılıq var, amma etiraz formasını almayıb. Bax, tutaq ki, Vərzəqanda, bu yaxınlarda zəlzələ oldu, orada yataqlar var, təbii yataqlar var. Bundan başqa Zəncan, Urmiya arasında Təxti Süleyman deyilən məntəqədə təbiət. Onların işlənməsində, onların o yerin altında olan təbii sərvətlərin, yerin üstündə yaşayan əhaliyə hər hansı bir xeyir dəyirmi? Bunlar bildiyiniz kimi ki, ya dəymir, ya olduqca cüzi miqdardadır. Məsələn, Makur şəhərində yaxşı daş çıxır, bu mərmər daşında istifadə oluna bilər, bir digər daşlar var. Makudan bunu qoyurlar maşının üstünə, götürüb aparırlar Kirmana. Orada zavod, Kirmanda bu daşı üstündə işləyəcəkdi, mərmər halına. Yəni, emal sənayesi oraya, amma sərvət maşınındır. Makuru orada sadəcə o daşı maşına yığanda bəlkə iştirak edib bir pul ala bilər. Yəni, bu dərəcədə bitir. Və bu iqtisadi qaynaqlara azərbaycanlıların bir o qədər bugünəcən etiraz etməməsi, bu da mariflənməklə bağlıdır. Azərbaycanlıların məsələ orada özünün bir o qədər xəbəri yoxdur bu məsələlərdən. Bəli, bəli. Bu çox önəmli məsələdir. Bunun üzərində işlənilsə, azərbaycanlıların bundan xəbəri olsa, bir tərəfdən özlərinə güvəni artar, gələcəkdə biz də öz əlimiz, öz başımız ola bilər deyə düşünənlər. O biri tərəfdən deyilə, bugün iqtisadiyyat, iqtisadi problemlərini bundan çözə bilərlər. Və bu dövlət də bunu bildiyinə görə bu qoymur mariflənsin, məlumat vermir və məsələ bugün bildiyiniz kimi çətin vəziyyətdədir. Milli azadlıq hərəkatı məsələlərlə qayıdaq, yəni bunlar bir-birinə sırf bağlı olduğuna görə, məsələn, bayaq qeyd etdiniz ki, İnsanlar bilmir. İnsanların bilməsindən ötürü insan ilk növbədə özünün milli kimliyini dərk eləməlidir. Xoşbəxtlikdən, bayaq dediyiniz kimi, Quzey Azərbaycanda müstəqil dövlətin yaranması, bu bir tərəfdən internet imkanlarının meydana çıxması, texnologiyaların artması Güney insanına bu mesajı verdi ki, sən sırf öz bu dildə danışdığına görə, bu mədəniyyətdə olduğuna görə, zaman-zaman ayrı seçkiliyə məruz qalmışsan, mən belə başa düşdüm sizə. Və 90-cı illərin əvvəllərindən başlayaraq Güney Azərbaycanda solçuluq hərəkatından, ümumiyyətçilik hərəkatından yerin türkçülük hərəkatı tutdu. Elə gəlir ki, bu günləri tarixin elə bir dönəmdə daxil olmuş ki, son 20 ildə Güney Azərbaycandakı milli hərəkat sırf, elə adından da göründüyü kimi hərəkat, milli mərhəliyə, yəni türkçülük elementi həmin hərəkatın əsas xəttinə çevrilib. Mən istəyərdim ki, bax, bu prosesi siz bizə anlatasınız ki, necə oldu ki, məhz insanlar, çox solçuların biz şahid olur ki, bugün türkçüdürlər, millətçidir. Yəni, türkçü deyəndə millətçi anlamında odur ki, yəni millətin sevir. Yəni, başqa millətlərə o üzdən iraq bəzi fars millətçiləri kimi, panirənisləri kimi başqa millətlərin haqlarını tapdamaqdan söhbət getmir. Yalnız öz millətini sevir, öz millətinin dilinin qayğısına qalmaq istəyir. Mən istəyərdim ki, bax, bu hərəkatın müasir dövrünü siz xarakterizə edəyəsiniz. Keçən əsrə baxsaq, məsələn, məşrutiyyət dövrünü götürək. Məşrutiyyət dövrü bizdə Qacarların əleyhinə onlara qarşı çıxan bir mübarizə idi. Qacarlar türk idilər, Qacar adlanırdılar. Amma məşrutiyyət mübarizəsinin nəticəsi, mən demirəm, niyyəti. Demirəm, məqsədlər belədir. Deyirəm, nəticəsi elə oldu ki, türk qacarlar Rıza Pəhləvi o mübarizənin nəticəsində gəldi iş üstünə, iranlılaşdılar. Türk qacar
İranlılaşdı. Proses belə xidmətdir. Hansı şahın dönəmindən bunu demək olar? Məsələn, Nəsrəddin şahın dönəmindən, ya Fətəli şahın dönəmindən, ya sonrakı dönəm? Biraz bunu mən məşrutiyyətin nəticəsini deyirəm. Aha, aydın. Aydın, məşrutiyyətdən sonra. Gəldi Pişəvəriyə qədər. Rəhmətli Pişəvəri dönəmi və onun onun adı ilə bağlı olan hərəkatın nəticəsi isə İranlılaşmış Qacar türkləri başladı orada Azərbaycanlılaşmağa. Ta gəldi, mən İslam inqilabı, şəriət mədarı ətrafında çox durmaq istəmirəm, burada biraz cüzü idi məsələdə. Gəldi ta 90-cı ilə qədər. 90-cı ilə qədər Azərbaycanlılaşmış o İranlılar ki, məşrutiyyətdən sonra İranlılaşmışdılar, bu dəfə türkləşməyə tərəf getdilər. Bu, burada bir məntiq budur ki, bu son 100 il və ya 150, 120-130 ildə elə bu türkləşmə prosesidir əslində hamısı. Amma son qudrət mütəmərkiz idi keçmişlərdə. Millətin əlində bir o qədər qudrət olmurdu, bürokrat kəsim olurdu. Ümumiyyətlə, qudrətin tarixdə baxsaq adresinə zaman-zaman dəyişibdi. Qudrət fiziki gücdən tutmuş, ta indi gəlib çatıbdı internet, ittilaat, informasiya dönəmi. İnformasiya dönəmi elə oldu ki, bu qudrətdə polarizm oldu, cəmiyyət özü qudrətdən indi, millətin, dövlətin qarşısında gücü artdı və bu dəfə millət prosesin adını özü qoydu, türklük ya türkçülük. Mən bununla bağlayardım. Biraz da bu proses başlayandan sonra çoxlu milli fəallarımız, sizlər ilk qaranquşlar olmuşsunuz, belə deyək. Niyə görə ölkəni tərk elədiniz? Niyə görə? Çıxmaqdan ötürü hansı baskılar var idi? Bayaq dediyimiz kimi, mühacirətin kökündə ya rifah durar, ya azadlıq. Bizimkində əsasən azadlıq məsələsi var idi. Bu azadlıq, tarix boyu ümumiyyətlə, Erik Fromm yazır ki, tarixi insanların azadlığı əldə etməyə səyi, cəhdi bu azadlığı, tarixi təkan verir. İnsanların azadlıqdan olan təbiri tarixə cəhət verir, istiqamət verir. Təbii, bizim azadlıq uğrunda olan səyimiz bizim həyatımıza təkan verdi. Və azadlıqdan olan təbirimiz ki, türk dünyasında tapılıb, bizim üzümüzü türk ölkələrinə çevirdi. Biz azadlığı ucu təbir etmiş, yəni milli məsələ ilə bağlı. Orada bunlara heç imkan yox idi. İndi də imkan yoxdur. Amma indi ən azından orada bir məntiqi etibar qazanıbdır milli hərəkat. Bu sözdə bir etibar var, bir hörmət var. Amma o zamanlar yeni olanda bizlər məsələ çox o dönəmlər fəal idik. Onda biz öz qohumlarımızın içində özümüzə yer tapa bilmirdik. Onda orada yaşamağın heç mənası yox idi, çünki biz cəmiyyət, yəni o öz çevrəmizdən dışlanırdıq. Yəni belə nəticə ala bilərik ki, hətta siyasi mühacirətlərin özü belə, özü yerlərdə mesajın verirdi ki, mən bu cür düşündüyümə görə bu ölkədən getdim. Sonra o insanlar arasında, tutaq ki, Nəbi bəy barəsində belə bir düşüncək, Nəbi türkçüdür. Çünki əhval-ruhiyyəsinə görə, öz dilini, mədəniyyətini sevdiyinə görə bu ölkədən getdi. Hər halda bunun da bir mesajı var idi. Bugün də bu proses davam edir. İndi proses daha çox poetik dönəmini keçib, artıq ciddi siyasi mübarizə dönəminə daxil olub. Bayaq dediyimiz kimi, artıq kifayət qədər etirazçı insanlar meydana gəlib ki, istər Urmiya gölünün qurudulması ilə bağlı öz etiraz səslərini ucaldırlar. İstər ölkədəki bu ailə seçkiliyi ilə bağlı, yəni dilimizlə, mədəniyyətimizlə bağlı öz fikirlərini bildirirlər. Eyni zamanda da son günlər Zəncanda biz iqtisadi məsələlərə, daha doğrusu ekoloji məsələlərə etirazların şahidi oldu. Bu, bizim insanımızın, soydaşlarımızın oradakı siyasi düşüncəsinin günü-gündən artmasının təzahürüdür və bəziləri həmin orada qalıb mübarizəni davam etdirə bilirlər, bəziləri üçün isə mübarizəni davam etdirmək qeyri-mümkün olur. Mən istəyərdim ki, fürsətdən istifadə edeyim. Həmin o insanlardan biri son vaxtlar Güney Azərbaycanı tərk eləmiş, hal-hazırda Türkiyədə olan güneyli milli fəallardan olan Yaşar Əsədi hal-hazırda bizim Skype xəttimizdədir. Yaşar bəyə bağlanaq. Yaşar bəy, hər vaxtınız xeyir olsun.
Salamlar ve saygılar bütün o kanal Umut emektaşlarına. Ben de buradan salam diyorum size. Yaşar Bey, Nəbi Bey herhalde təcrübəlidir bugün programımızda. Güney Azərbaycan Milli Azadlıq Cəbhəsinin Bakı təmsilçisi Nəbi Bəy Soytürk iştirak edir və yəqin ki, siz artıq ikinci nəsli hesab olunursunuz bu proseslərdə. Yaşar Bəy, sizin Güney Azərbaycandakı son siyasi hərəkatın son deməli, durumu barəsində fikirlərinizi öyrənmək istəyərdik və sizlər gənclərin oradan çıxmasına bahis olan nədir? Fəaliyyət imkanlarınız hansı səviyyədə idi? Bu barədə istəyərdik ki, bilək, niyə görə sizə bu baskılar var idi? Buyurun, eşidirik sizi. Çox güzel. Sayın Rüfat Bey, bildiyiniz kimi İran adlanan ərazidə illərdir Güney Azərbaycan millətinə böyük baskılar olur və bunun qarşısında Güney Azərbaycan gəncləri və düşüncəli insanları bu nəcatpərəstliyin, diktatorluğun qabağında öz əvvəliyyə haqqı hüquqlarını difa etdiyi üçün ağır və dərin baskılara məruz qalırlar, ağır zindanlar qərar verirlər bu Güney Azərbaycan millətinə. Hər halda biz də millətimizin və Güney Azərbaycan milli fəallarının yanında olduqda keçən 10 il, 15 ilin içində bizə də o lütfləri oldu. Səhər halda belə olur. Amma yaxşı ki, bu yolda vicdanımız, yəni əzab vicdan tutmadıq, öz yolumuza davam etdik. Amma İran Əmniyyət Nazirliyi tərəfindən mən də son zamanlarda hamız Təhsilat Nazirliyində ixrac edildim və indi bir ilə yaxındır Türkiyədə siyasi bir mühacir kimi yaşayıram. Amma bu son Güney Azərbaycanda son olaylardan bir 3-4 konu mən seçmişəm. İstərdim onlar o haqlarda danışam. Birincisi İranda İran adlanan ölkədə son seçkilərdə Ruhani'nin seçki qazanması və onun prezident olmağı İranda. Bildiyiniz kimi seçkidən qabaq boş-boş vədələr verdi, amma bu hələ bu dəqiqəyə qədər yerinə yetirilməyibdir. Niyə ki, keçən həftədə dövlətin birinci heyət cələsəsi təşkil tapdı. Ancaq sadəcə heyəti dövlət cələsəsində fəqət urmu gölünü bir sözü oldu. O da sadəcə sözlər bilir və buna mütməyinləm ki, bu əməldə olmayacaqdır. Tüm bunu göstəribdir İran rejimi keçmişdə. İkincisi, Türk dili kültürlüyü qoyulacaqdı İranda, amma heç ondan söz söhbət getmədi və bu seçilən nazirlikləri tərəfindən, yəni Təhsilat Nazirliyi və Kültür Nazirliyi ki, bu dil kültürü, Türk dili kültürlüyü bu ikisinə aiddir. Heç onlar da bu haqda əslən bir məlumat və ya bilgi verməyiblər. Birincisi bu idi, ikincisi son günlərdə Zəncanda Sorbro iş yerləri ilə bağlı Zəncan əhalisinin etirazları idi. Bildiyiniz kimi Sorb iş yerləri xalqa riyəvi və ürək xəstəliyi vurduğuna əsasən millət Zəncan xalqı etiraza çıxdı keçən həftələrdə və bunun intiqal edilməsini istədi dövlətdən. Amma təəssüflə dövlət intiqal etmədən həmin zavodların Zəncanın ətrafından köçürülməsini istədi. Bunu bəli istəmişdi, amma dövlət bunu sadəcə bağladı. Bu da bunların çirkin siyasətlərindən biridir. 400 bağlanandan sonra orada 400 işçi bekar işsiz qaldı. Bunların amacları bu da işsiz o 400 işsiz qalanları yürüdə millətin üstünə ki, millət sizi işsiz qoyub biz belə bir iş görməzdik, amma millət onlardan Sorbro iş yerlərinin tətil olmasını istəməmişdi. İntiqal edilməsini istəmişdi ki, bu da dövlət də burada əsas bir çirkin siyasət oynadı yenə. Üçüncü məsələ Qaradağda baş verən keçən il hadisələrdən danışmaq istəyirəm. Bir Qaradağda baş verən zəlzələlərdən danışmaq istəyirəm.
bir il soğuşub, hələ də dövlət bu haqda əsli heç bir əsası addım atmayıb, sadəcə bir ibtidai addımlar atıb, o da millətin ağzını hələlik biraz yumsun deyə. Bu da zəlzələ məsələsi idi. Amma keçən gündə Güney Azərbaycan milli fəalları tərəfindən böyük Güney Azərbaycanın bütün şəhərlərində bəyaniyə yayılıb ki, dövlətə son müraciətləridir bu. Xitab edəyiblər dövlətə ki, bu son müraciətdir. Əgər dövlət Urmu gölünün qurudulmasının qabağını almasa, böyük bir etirazlara əl qoyacaqlar. Bu da son olaylar Güney Azərbaycandan. Başqa sualınız varsa yenə qulluğunuz dayanır. Sər bəy, mən istəyərdim görün, bax siz yəqin ki bir ildir Türkiyə İran İslam Respublikasından çıxmısınız, belə çıxır. Doğru. Bir il olar da siz oradan. Bir il ərzində siz çıxan dönəmlərdə, ondan əvvəlki dönəmlərlə müqayisədə Güney Azərbaycanda ictimai siyasi şuur, yəni məsələn hərəkat, milli azadlıq hərəkatı nöqteyi nəzərindən inkişaf eləyib, hansı səviyyələr? Bu barədə istəyərdim fikrinizi bilən. Təbii ki, getdikcə gücləşir. Onda bir əslən heç bir söz yoxdur. Amma biraz daha ciddiləşməliyik. Niyə ki, ən axırda olan prezident, yəni Ruhani, Əhmədinəcad kimi biraz siyasətsiz deyil, bu aldadıcı bir adamdır. Bunun qarşısında gərəkir ki, Güney Azərbaycan milli fəalları boş-boş sözlərə inanmaya, yəni bunların əsas rolları aldatmaqdır ancaq. Amma nə gözəl ki, bugün bütün təşkilatlar və Güneydə olan milli fəalları özəlliklə bugün savalana məsələlərlə bağlı çıxıblar və Sayın Musa bəy buyurdular ki, bayaq biraz öncə buyurdular, 5-6 nəfər də milli fəallardan yaxalanıbdır. Günü-gündən inkişaf edir Sayın Rıfat bəy. Amma biraz diqqətli olmağımız lazım. Yəni rejimin hoqqabazlıqlarına aldanmamalıyıq. Bu indən bilə biz bir baxın Yaşar bəy, indi siz bayaqlarda dedim, indi də təkrar edirəm. Güney Azərbaycan Milli Azadlıq Hərəkatının gənc nəslini təmsil edirsiniz və Güney Azərbaycanda etdiyiniz fəaliyyətlərə görə ölkəni tərk etməyə məcbur olmuşsunuz. Yəni bəzilərinə ağır həbs cəzası təyin edirlər, bəzilərinə ölüm təhlükəsi olur. Mən bunları şəxsən yaşamış bir adam kimi bilirəm. Yəni o atmosferdə olan insanları hansı təhlükələr gözləyir. Bax bu günləri sizin bir Güney Azərbaycanlısı olaraq xaricdə yaşayan İnsanların öhdəsinə hansı vəzifələr düşür? Güneydə yaşayanlar, orada daha ağır şəraitdə yaşayan milli fəalların öhdəsinə hansı vəzifələr düşür? Bu barədə sizin bax şəxsi fikrinizi öyrənmək maraqlı olar. Çox gözəl. Güneydə milli fəalları boynuna düşən haqlar, orada biraz vəziyyət fərqlidir eşikdə. Yəni Güneydə biraz əmniyyəti məsələlər var. Milli fəallar gərək əmniyyəti məsələlərə baxaraq işlər görürlər. Çətindir, çox çətindir, gerçəkdən çətindir. Bu bir bildiriş paylamaqlarla, belə qurultay qoymaqlarla bir-birinə yaxın irtibatları və yəni aylarla, illərlə olmasın. Yəni hər gün, hər həftə başı bir toplantı qoymaqlarla, millətə aidmaqla bu öhdələr gəlir, başqa işlər gələ bilmir içəridə. Yəni, izin vermirlər buna. Özünüz bildiyiniz kimi izin yoxdur İranda bu fəaliyyətlərə. Hətta ibtidai həqqi hüquqlar istəməyə, bir insana əvvəliyyə həqqi kimi izin vermirlər. Yəni, bir məktub da yazırsan bir orqana, bir sazmanlara, sənə böyük bir təhlükə yaradırlar. Amma dışarıda olan milli fəallar hər halda bəşər haqlarına güzarış vermələri olur. İran səfirliyinin bütün ölkələrinin qabağında, bütün ölkələrdə olan İran səfirliyinin qarşısında böyük etirazlar olunmalıdır, aksiyalar keçirilməlidir. Məncə bu tip dəyişiklər, bir də saytlarda və TV-lərdə tez-tez müsahibə vermək milli fəallardan gərəkir. Belə işlər, yəni bəşər haqları içərinin xəbərlərini, içərinin olaylarını bəşər haqlarına və başqa ölkələrə yetirmək. Yəni, bu qədər. Yəni, hər halda bugünkü durumumuz belədir. İnşallah. Sizə bu haqlı mübarizənizdə uğurlar diləyirik, Yaşar bəy.
İnşallah bizim de elimizden gelen budur ki, sizin sesinizi ister bu internet imkanlarımız vasıtasıyla, ister Kuzey Azerbaycan, isterse de dünyanın müxtəlif nöqtələrində çalışan, yaşayan, orada fəaliyyət göstərən soydaşlarımıza çatdıraq. Bir daha sizə uğurlar, bütün soydaşlarımıza, sizin ətrafınızda olan, sizin münasibətdə olduğunuz bütün soydaşlarımıza buradan, Bakıdan salamlarımızı çatdıraq. Təşəkkürlər dəvət etdiyiniz üçün, çox sağ olun. Var olun, çox sağ olun. Bəli, Nəbi bəy, Yaşar bəylə söhbətimizi elədik. Yəqin ki, bugünkü proqramımızın əsas ana xəttini təşkil edən sual budur ki, bugün Güney Azərbaycandakı milli mədəni fəalların fəaliyyəti necə olmalıdır? Hərçənd ki, onlara kənardan yol göstərmək biraz asan görünər. Amma hər halda uzun illər bu sahədə Güney Azərbaycanın azadlığı üçün, Güney Azərbaycandakı insanların rifahı üçün, bayaqları dediyiniz kimi, həm rifah, həm azadlığı üçün mübarizə aparmışsınız, vətəndən dərgin düşmüşsünüz. Bu az deyil, bir insan ömrünün, artıq insan ömrünüzün yarısından çoxunu mühacirətdə olmuşsunuz. Baxmayaraq ki, burada öz vətəniniz sayılır, hər halda doğulduğunuz yerdə deyilsiniz. Bax, bugün orada yaşayan insanlara hansı mesajlarımız ola bilər? Yəni, siz Güney Azərbaycanlıların hansı mesajları ola bilər? Və Güneydən xaricdə yaşayan təşkilatlar hansı işləri görməlidirlər? Buna mən ümumi olaraq düşünürəm şeyin Güney Azərbaycanda bu dəqiqə konkret olaraq problemlərə cəlb bölsək, üç problemi demək olar. Birincisi, cəmiyyətimizdən bağlıdır. O, bilgisizlikdir. Bilgisizlik, burada bir əstəğfurullah, bir aşağılayıcı bir şey yox. Bu, adidir. İran cəmiyyəti uzun illərdir informasiya blokadasını saxlayır. Dünyadan ayırıb izolasyonizm siyasəti aparır. Tarixə baxanda tarix təhrif olunub. Nə dünəndən gətiriləcək bir şey var. Tarixdə bir qaranlıq dalanlar vardır. Həm də bugün dünya ilə irtibat qurması bir o qədər rahat deyil. Saytlar filtredir, istədikləri məlumatı ötürürlər, istəmədikləri yox. Bunları nəzərə alsaq, cəmiyyətimizdə bilgisizlik var. Biz bunun istiqamətində iş görməliyik. Bu bilgisizliyi aradan qaldırıq. İkinci məsələ milli hərəkatda, milli hərəkatla bağlı da hərəkatda konfliktlərdir. Konfliktlər ki, yersizdir. Mənfi rəqabətdən doğur, kiçik, keçici emosiyalardan doğur, bir-birinə dözümsüzlük göstərir, hərəkatı dərinliyini dərk etmədən, şüarlarla danışmaq, şüarla çıxış etmək ki, bu yanaşmalar da hərəkatın onğunu, dərinliyini məhv edir. Baxın, bir dənə də bura biz fikir qılmalıyıq, bu konfliktlər aradan qalxsın deyə. Üçüncü məsələ deyərdim ki, əsas problem iqtisadiyyatdır. Dünya bugün çox dəyişib, texnologiya var, kütləvi informasiya vasitələrlə hər iş görülür, amma bunlara əl çatmaq üçün, bunlarda öz yerimizi tutmaq üçün iqtisadiyyata böyük ehtiyac var ki, təəssüflə bu milli hərəkatda heç belə, biz bunun heç başlanğıcında deyilik, çox zəifiq. Demək ki, millətimizin içində bilgisizliyi aradan qaldırmaq, milli hərəkatın içində konfliktlərə son qoymaq və iqtisadi resursları, mənbələri bir təhər əldə etmək bizim, mən düşünürəm ki, problemimizi hardasa aradan qaldırar. Çox gözəl, Nəbi bəy. İndi keçək bunların detallı surətdə araşdırmağa. İlk öncə, Güneydə söhbət mariflənmədən gedir. Bax, mariflənməkdən ötürü hansı işləri görmək lazımdır Güneydə? Bax, məsələn, mən özüm şəxsən orada olanda CD-lərin hazırlanması, da ki, bu ən optimal yol idi. Çünki bəziləri var ki, onların internet imkanları yoxdur, amma hər kəsin evində bir DVD player, CD player var. Ta ki, bir CD hazırlayıb öz tarixi mədəniyyəti barəsində, hətta bu tarix mədəniyyət deyiriksə, bunun ətrafında belə bayağı dediyiniz kimi konfliktlər var. Yəni, fikir adamlarının, fikir böyüklərinin arasında belə bu konfliktlər var. Öncə, mənə elə gəlir ki, yuxarı səhətdə biz bəzi mənəvi kodlarımızla bağlı konsensusa gəlməliyik. Yəni, bu bizim tariximizdirsə, bu tariximizin sırpalığı ilə, həqiqətlərin demək şərti ilə, amma bəzi məsələlərdə də konsensusa gəlməyin
yeri var ki, ta ki ben bunu CD'ye köçürüp yerlerde insana verende fikir ciddiyeti yaranmasın. Ben böyle başa düşürüm. Bakın, eyni söhbət bundan gelir ki, güneyde tutak ki biz hansı işleri görməliyik bu mariflendirme baxımından? Mən bayaq deyəndə mənzurum bu tip işler değildi. Yani bunlar var. Ancaq bunları milli hərəkatçılar özləri təcrübələnib, amma bilir. Yani demək istədiyim odur ki, nəzəri olaraq milli hərəkat birinci cəhə özünü təqdim etməyi bacara və yeni dəyərlər ortaya çıxartmağı bacarmalıdır. Məsələn, belə deyim, mən burada ümumi danışıram, ona görə ki, biz bu elə bir bəhsidir ki, burada tez səhvə yol vermək olur. Çox riskli. Yo, hər halda dediniz, yeni dəyərlər ortaya çıxara bilər. Yeni dəyərlərdən biri milli kimliyimiz. Yani 20 çok ümumidir de. Çok ümumidir. Ama 20 ile kadar milli kimliğimiz ortaya gelmemişti. Yani solcu kimi gelirdik, Şəriət Mədarı Hərəkatında, Xalqi Müsəlman Hərəkatında bir Müsəlman ümmetçi kimi gelmiştik ve Müsəlmanlar hakkımız. Ama son 20 ilde artık Türk kimi gelirdik. Bilirsiniz niye gelmemişti? Çünkü nəzəri olarak özünü kabul ettirə bilməmişdi. Çoxlu peyğəmbərlər gəlir. Ama o peyğəmbərlər ki, öz mesajlarını verə biliblər, onlar tarixdə qalır, adları da, ümmətləri də var. Ama o peyğəmbərlər ki, mesajını verə bilməyiblər, onlar bir o qədər adlarını tanıyan yoxdur. Yəni, işin ikinci hissəsi CD aymaq falan ki, mən düşünürəm, o dövr keçib artıq, çünkü kəlam təbliğatı ehtiyac var. Onlar kəlam təbliğat sayılmır. Onlar məktəyidir, yer yani. Müvəqqəti falan, kalan təbliğatı ehtiyac var. Amma o işin ikinci mərhələsi, birinci mərhələsi nədir? Baxınız, bir filosof yazır ki, o adamın ki, böyük bir niyəsi var, o hər bir necə ilə baş edə bilər. Biz nəzəri deyəndə, biz başa salmalıyıq ki, niyə bizə millətçilik lazımdır, niyə bizə Azərbaycan lazımdır, niyə türkçülük lazımdır? Niyə bizə öz dövlətçiliyimiz lazımdır? Bu niyələrin cavabını mənimsəsək, o necəliyi Azərbaycan tarixdə sübut edib ki, bacarır. Azərbaycan əgər İslam inqilabının da Azərbaycanlıların sayəsinə oldu. İranda keçmişdə çoxlu inqilablar edib. Bu ilkəxtə Qacarın əleyhinə inqilab elədi. Nəticə hamısı da verdi. Amma hədəf doğru qoyulmadı. Bu o deməkdir ki, Azərbaycan praktiki tərəfində heç müşkülü yoxdur, bunu bacarır. Amma biz bu nəzəri olaraq buna baza, yazı pozu bazası yaratmaqda biraz qalırıq. Ona görə də hədəflərimiz doğru qoyulmur. Mən hesab edirəm ki, bunun üçün də milli hərəkatın yayğınlaşmasından daha çox dərinləşməsinə biz fikir verməliyik. Əgər fikir verilməsə, bu o deməkdir ki, nəzəri olaraq bu iş sonuna qədər çatmır və ona görə də hey səy olur, hey fədakarlıqlar olur, biz qalxırıq, şəhid veririk, çətinliyə düşürük. Başqası öz məqsədinə çatır. Çünki nəzəri bazası zəif olan bir şey olmaz. Əgər dinləri yıxmaq olmursa, nəzəri bazalar güclüdür. Əgər sosializm bugün hələ əyaq sürüyürsə, nəzəri bazası güclüdür. Biz də o bazanı yazı pozu ilə gücləndirməliyik və çoxlarının da, çoxlu ideolojilərdən də, hətta tarixdən də bəhrələnib buna yazı pozu bazası yaratmalıyıq. Yəni, belə çıxır ki, biz hələ də hərəkatımızın nəzəri əsaslarını istədiyimiz səviyyədə insanlara çatdıra bilməmiş ki, o insanlar onun arxasıca getməyə, ayağa qalxsınlar, onun izləsinlər həmin hərəkat. Şübhəz olmasın ki, biz o mərhələni keçsək, əməli tərəfi praktikada Azərbaycan heç problemi yoxdur. Yəni, baxınız, Azərbaycan üçün Azərbaycandan qalxıb gedib, bu misal vururam, bunu biz etməliyik belə şey, İsfahanı fəth etmək, çox rahatdır. Nəinki, İsfahandan gələn bir problemi, bir hiləni dəf etmək. İsfahan özünü fəth edə bilir. İsfahandan gələn bir hiləni fəth edəmir. Çox maraqlıdır. Çox maraqlıdır. Yeri gəlmişkən, dünən saytların birində, İranın son nazirlər kabinetində 9 İsfahanın naziri var. Onu da nəzərdə çatdırım. Söhbətimizi davam etdiririk. Bayaqları konfliktlərə şahidədiyiz. Doğrudan da bu hərəkatın yaralı yeridir. Bu yaxınlarda bir Güney Azərbaycanla bağlı bir tədbirdə bir dostumuz, yəni hamımızın tanıdığı bir dostumuz yerdəki bu konfliktlərlə bağlı olan etiraza belə bir cavab verdi ki,
Tutaq ki, Azərbaycanda 50-dən artıq partiya var, bunların da arasında konfliktlər var. Güney Azərbaycan 35 milyon, 4 dəfə Quzeydən çox əhalisi olan bir yerdə təbii ki, konfliktlərin olması adi haldır. Təbii ki, mən bu fikirdən razı deyiləm, amma istəyərdim sizin fikrinizi bilək. Doğrudan mı dövləti olmayan bir Güney Azərbaycanda xaricdə yaşayan təşkilatlar arasında, mən məsələn, daxildə yaşamışam uzun illər, mən bu konfliktlərin belə şahidi olmamışam, amma əsas Güneydən xaricdə bu konfliktlər üzə çıxır. Bu doğrudan mı təbiidir sizcə? Heç bir təbii tərəf mən görmürəm orada. Əlbəttə, müəyyən qədər insan yaranıbsa, insanda qəzəb var, nəfs var, mənfəət var, hisslər. Bunlar belə şeylər insanlarda var, ta varsa. Amma bunun da bir həddi var da. Biz, mənə elə gəlir ki, ümumiyyətlə, hər bir fiziki hədəfin, hədəfi mənəvi hədəfdir. O mənəvi hədəf nəzərə alınsa, şəxsiyyətlər o mənəvi dəyərin altında həmişə təsfiyə olunur. Təmizlənir. Təmizlənir. Bir çox nəfsətlərə baxsaq, ümumiyyətlə ölkələrə, ideolojilərə bir işlək mexanizmi var. Bir də elə bir mənəvi dəyər vardır ki, o həmişə o partiyanın üzvlərini təsfiyə edir. Müvəffəq mən partiyalardan danışıram. Elə bu hərəkat da o cürdür. Bu hərəkat praktiki tərəfədə işin bir tərəfi, amma bu hərəkat hər şeydən öncə mənə elə gəlir ki, fikir hərəkatı olmalıdır. Fikir hərəkatı prinsipə söykənməli, dəyərə söykənməlidir. Bizi bu gün qurtaracaq bir şey varsa, heç bir partiya olmayacaq. Heç Türkün deyirik çox 16-17 imperiyası olub, o da bizi qurtarmayacaq. Güney Azərbaycan 35 milyon olması da qurtarmayacaq. Bizi qurtaracaq bir şey varsa, sarıldığımız prinsip olacaq. Sarıldığımız dəyər olacaq. Demək ki, o adamlar ki, partiya adından çıxış edib konfliktə gedirlər. Özlərinin iddiası ilə danışıb konfliktə gedirlər. Bunlar bilməlidirlər ki, onların heç biri Azərbaycanı qurtarmayacaq. Azərbaycanı qurtaracaq bir usul olacaqdır. Heç Çingiz Xan özü qalib gəlməyib, Əmir Teymur da gəlməyib. Heç dövlət də qalib gəlməyib. Qalib gələn bir usuldur. Hansı usulu tətbiq etsən, o usul qalib gəlir. Ona görə də o usulu düz tətbiq edənlər iddia varsa onlar etməlidir. Partiyaya görə, şəxsiyyətə görə konfliktə getmək çox bugünkü dünyaya doğrudan da yaraşmayan mübarizə tərzi. Bugün Nəbi Soy Türkiyəyə sual versələr ki, Güney Azərbaycanla bağlı hərəkatda sarıldığınız dəyər hansıdır? İlk cavabı nə olardı? Mən şəxsən bunu öz tərəfimdən danışıram. Haqqdır. Mən haqqa doğru olmayan bütün həyatı, mübarizəni, fəaliyyəti boş hesab edirəm. Mən əgər bu hərəkatdayımsa, mən hesab edirəm ki, bu hərəkatın məşruiyyəti var, haqlıdır. Əgər insanlarımız bu cür baxsa, bu baxışla baxsa, bir çox şey görmək mümkündür. Həmin şeylərə görə ki, mübarizə gərəkdir. Və dediyim kimi, hər bir mübarizə, hətta fiziki xarakteri olan mübarizə, məsələn, insanlar gedir pul qazanmağa. Bunun mənəvi tərəfi, pul qazanır ki, ailəsini doldurur. Bir, belə bir prinsipə hər kəs inansa, mən fikirləyirəm ki, o potensiyelinə əl tapa bilər. Öz potensiyel gücünü ortalığa qoyması mümkündür. Nəbi bəy, bu mübarizənin haqlı olduğunu hamımız bilirik. Yəni, aşağı, yuxarı, güneydə yaşayan, orada bu prosesləri izləyən insanların hamısı və bugün hətta aralarında konflikt olan, yəni fikir, konflikt biraz geniş anlamdır. Fikir ayrı seçkilikləri deyək və bu fikir ayrı seçkiliklərindən doğan sonra və davam edən biraz xoşa gəlməz, yəni münaqişələr, ziddiyyətlər, fikir ziddiyyətləri. Biz o insanların hamısı bilir ki, haqq mübarizədir və haqlı olduqları yol gedirdilər. Mərhum Əbülfəz Elçi bəyin də bir deyimi var idi. Deyirdi ki, biz böyük bir yolun yolçularıyıq. Kimimiz bunu təyyari ilə gedə bilərik, kimimiz maşınla, kimimiz nə bilim, gəmi ilə, qatarla. İndi hərəsi bir yolla gedir. Biri demokratik yol tutub, digəri liberal yol tutub, əslində bir-birinə yaxın yoldur. Biri tutaq ki, üçrəli bayraqla gedir, biri başqa bayraqla gedir. Hər halda bunlar prosesdə fikir ayrı seçkiləri olması təbiidir. Amma
Tutaq ki, biz bugün hərəkatın, bayaq da qeyd etdim, poetik dönəmini keçmişik və dünyaya açılmış bir hərəkat artıq baxışımız var. Yəni, artıq Güney Azərbaycan məsələsi Birləşmiş Millətlər Təşkilatında müzakirə obyektinə çevrilir. Amerika Dövlət Departamentində müzakirə obyektinə çevrilir. Amerika Birləşmiş Ştatlarının Kongresində artıq bu məsələyə baxırlar. Biz öz haqq olduğumuzu onlara göstərməkdən ötürü necə sübut edə bilərik ki, biz haqq? Bax, bu istəyərdim sizdən eşidən. Bayaq mən haqq sözünüzdə çox durdum. Amma bu işin deməzdim, təxəssüsü tərəfidir. Biz milli hərəkatı Avropa, Amerika, dünyaya sadəcə haqlı olmasın, insanın haqları ilə çatdırmaq mümkündür və çatdırırıq. Mən hətta bu barədə biraz tənqidi yanaşmam vardı. Çünki həddindən artıq biz hüquqa inanırıq. Milli hərəkatın hüquqlu bazası vardı. Bütün dünya bilir ki, əgər bir dənə bu gün ərsir, bilər heyvan haqlarını qoruyurlar. Yəni, burada insan və ya bir millətin haqqı dünyada açıq-açıq tanınır. Biz də bunun üzərində dururuq. Filankəsi tutdular, ana dilimizə qadağa qoydular və s. Bu çox gözəl. Hüquqlu bazası var, yaratmışıq və haqlı olaraq. Amma iqtisadi bazası da varmı? Yoxdur. Mədəni bazası var, amma bunu yazıb pozub ortalığa çıxada bilmişik mi? Tarixi bazası yetəri qədər təxəssüsü şəkildə tarixi yazıb ortaya qoya bilmişik mi? Biz siyasi bazası yetəri qədər siyasiləşib belə necə deyim, təxəssüs səviyyəsində siyasət apara bilirik mi? Yox. Bir dənə hüquqi bazası üzərində möhkəm durmuşuq. Əgər o biri bazalarımız möhkəm olmasa, tək haqlılıqla da getmək olmur. Qabaqlar qədim fərqli idi. Qədim heç haqlı olmağa da çox ehtiyac yoxdur, gücü idi. Əcdahanın bir başı var idi. Amma indi dünya dəyişilib, bu əcdahanın 100 başı var. Bunun bütün başları ilə məşğul olmaq lazımdır. Siz razılaşarsınız ki, bu dediyiniz problemlərin üstünə kompleks halında getmək tutaq ki, hüquqi bazanla eyni vaxtda onunla kənarında mədəni sahədə, siyasi sahədə, bayaq deyil, marifləndirmə sahəsində eyni vaxtda çalışmaq. Ya ümumiyyətlə, hüquqi sahəni bir tərəfə qoyub, siyasi sahəni bir tərəfə qoyub, əvvəl marifləndirmə, ondan sonra proses davam etdirmək. Siz bunların hansını tərəfdarsınız? Əvvəl birinci, bir qərara gəlmək lazım. Bayaq dediyim ki, biz nəzəriyyədə qalmışıq. Biz şuarlarda çox vaxt qoyuruq. Şuarlar işi bizim haqlı olmağımıza dəlalət edir. Elə hüquqa yenə dəlalət edir. Azərbaycan bizim ana dilimiz olmalıdır. Baxınız Facebook-a siz. Hamımız ana dil, haqq, hüquq, torpağımız, Qarabağ. Bunlar hamısı haqlı olmağa dəlalət edir. Şübhəsiz, bəli. Amma birisi var ki, yazar ki, ciddi yazar. Bəs biz iqtisadiyyatı nə zaman düşünəcəyik? Biz nəzəri olaraq burada qalmışıq, praktiki məsələ deyil. Biz birinci bunları oturub dəqiqləşdirsək, sonra gərək birinci diaqnoz qoyulur xəstədir, sonra üzərinə gedir. Yox, mən etiraz edəmirəm, amma söhbət bundan gedir ki, bu diaqnozun tərkib hissəsi olaraq bizim ana dili problemimiz var. Güneydə. Əlbəttə. Ki, Urmiya gölü ilə bağlı problem var, bugün siyasi məhbus problemimiz var. Bunları da əgər biz deyək ki, bizim nəzəri cəhətdən hazırlığımız yoxdur, bunları da ortaya qoymayaq, onda Güney ilə bağlı hər hansı bir fəaliyyət olmaz. Yəqin razılaşarsın. Əlbəttə olurdu. Mən qarşı deyiləm ona, qoysun və vardır. Amma problemin olması bir şeydir, onun çözməsi başqa şeydir. Biz bu problemin olmasını deyib dünyaya çatdırırıq. Bəli, bəli. Amma çözməsini kimə tapşırırıq? Çözməsi üzərində işləmək üçün də bir çox sahə vardır ki, üstündə gedilməlidir. Yəni bu sərt tənqidi başa düşülməsin. Mən həmişə milli hərəkat, yəni ümumiyyətlə millətçilik, milləti tərifləməkdə mən heç vaxt görməmişim. Millətçilik millətə xeyir verməkdir. Xeyir verməkdirsə, lazım gələndə deməliyik ki, burası zəifdir, orası güclüdür. Çox gözəl. Son, verilişin sonuna yaxınlaşırıq. Sizin təşkilat, bayaq dediyimiz bu məsələlərlə bağlı, təşkilatınızın gördüyü işlər, hansı fəaliyyətə həyata keçirirsiniz? Bayaq, tutaq ki, dünya səviyyəsində Güney insanlığın haqlarının tanınması, Güneydə gedən proseslərlə bağlı bir təşkilat olaraq siz, tutaq ki, Bakıda siz təmsilçisiniz, dünyada hansı işlər görürsünüz? Canınız bilirsiniz, yaş olaraq bir o qədər yaşı yoxdur. Ancaq
son iller Güney Azerbaycan birinci bir neçə il çalışdı ki, Azerbaycanın, Güney Azerbaycanın ümumiyyətlə mövcud olmasını və bunun hərəkatının mövcud olmasını dünyaya çatdırsın. Və qısa bir müddət var ki, deyərdim bir 2009-dan sonra, 8-dən artıq Güney Azerbaycan regionunda gedən proseslərə təsir etmək mərhələsinə gəlib çatıbdır. Bunu Amerikadan yayılan bəyanatlarla, açıqlamalarla, Avropadan duymaq olur. Artıq nəzərə gəlir ki, görünür, doğrudan da bu regionda Güney Azerbaycanı nəzərə almadan bir iş görmək mümkün deyil. Mən deyərdim ki, camac elə bu məntiqi dərk etməsi nəticəsində yarandı. Camac bir o qədər şuarlarla, o ənənəvi şuarlarla görür ki, çox da məşğul olmur. İşlər görülür, işlər Avropada, Amerikada, Bakıda, Türkiyədə bizlərin görürsünüz, tədbirlərimiz də vardır. Və çalışmışıq ki, bu tədbirlər imkan daxilində bu nəyəsə işıq tutsun, hansısa problemi cəmiyyətə çatdırsın. Mən deyərdim ki, bu yəni reklam namına deyil, hər kəs Türkiyədə yaşayır da bilir. Məsələn, Türkiyədə Güney Azərbaycanla bağlı məlumat çox az idi. Ancaq bizim müəyyən qədər orada rolumuz vardı bu gün ərzində Türkiyədə Güney ilə bağlı məlumat. Az da olsa, artıbsa, bizim də orada müəyyən rolumuz vardı. Çox sağ olun Nəbi bəy sizə və sizin timsalınızda Güney Azərbaycan üçün çalışan bütün təşkilatlara öz təşəkkürümüzü bildiririk. Çox sağ olun ki, bugünkü proqramımıza gəldiniz. Əziz tamaşaçılarımız, əziz izləyicilər, Soydaşın bugünkü proqramının qonağı Güney Azərbaycan Milli Azadlıq Cəbhəsinin Bakı təmsilçisi Nəbi bəy Soytürk idi və Türkiyədən bizə Güneyli milli fəal Yaşar Əsədi qatılmışdı. Nəzərinizə çatdırırıq ki, bugünkü proqramda biz Güney hərəkatının son durumu ilə bağlı Nəbi bəyin də, Yaşar bəyin də fikirlərini öyrəndik. Növbəti proqramlarımızda yenə də Güney Azərbaycanla bağlı fəaliyyət göstərən ictimai-siyasi hərəkatların fikirlərini öyrənəcəyik. Sağ olun, Allah amanında.